Xoş gördük əziz dostlar. Bugün Diaspor TV-də suallarımıza Azərbaycan-Ukrayna Beynəlxalq Alyansının sədri Elmar Məmmədov cavab verir. Xoş gəlmişsiniz Elmar müəllim. Elmar müəllim, əvvəlcə bizə təşkilatımız haqqında danışın. Alyansı hansı məqsədlərlə yaratmısınız? Beynəlxalq Alyans 2012-ci ildə Ukraynada təsis olunubdur. Faktiki olaraq Beynəlxalq Alyansın vəzifə səlahiyyətləri Azərbaycanla Ukrayna arasında olan dostluğun möhkəmlənməsinə, Azərbaycanın mədəniyyətinin Ukrayna xalqının nəzərinə çatdırılmasına və əksinə olaraq Ukrayna xalqının mədəniyyətinin Azərbaycan xalqının necə deyirlər, nəzərinə çatdırılmasına. Və bugünkü gündə Alyansın Ukraynada yaradılması əsas təməslərindən biri də odur ki, bugünkü gündə Azərbaycandan Ukraynaya çoxlu sayda bizim vətəndaşlar oxumağa gedirlər. Yəni, bugünkü gündə mən sizə deyərdim ki, bütün Ukrayna ali məktəblərində ən çox birinci yer tutan Azərbaycandan gələn vətəndaşların orada ali təhsil almasıdır. İkincisi ki, bilirik ki, Ukraynanın özü də kurort şəhərləri ilə çoxdur. Yəni, bu kurort şəhərlərində mən deyərdim ki, Truska Vestdir, Morşindir, ondan sonra Sxodnica adlı belə, o yerdən çıxan sudur, sonra Mirqırıqdadır, ondan sonra Şatsk, Valonsko vilayətinin Şatsk şəhərindədir. Yəni, burada da bizim azərbaycanlıların həddindən artıq, mən turistlər siyasında da necələr, sayca birinci azərbaycanlılardır sayına görə. Və ona görə də bu cür diaspor yönlü və dostluq rəmzi irəli sürən təşkilatların Ukraynada yaradılması təqdirə uyğundur. Gəlin kəmiyyətdən keyfiyyətə keçək. Siz daha çox kəmiyyət haqqında danışırsınız. Gəlin keyfiyyətdən də danışaq. Azərbaycan diasporunun hansı keyfiyyət göstəriciləri haqqında danışmaq olar və xüsusilə burada təşkilatlanmaq haqqında istəyirdim bizə məlumat verəsiniz. Əsas odur ki, müəssisənin Alyansın payında bu biz götürmək istəyərdik ki, bugünkü gündə Azərbaycana qarşı olan Ermənistanın aqressiyasının Ukrayna xalqına çatdırılması bu əsas mütəmadi birinci yerlərdən tutur. Hansı ki, biz alyans olaraq Xocalı soyqırımına əlaqədar olaraq birinci dəfə bu Xrişətin küçəsində bu Kiyev şəhərinin mərkəzi küçəsidir. Demək, 11 baner qoyuldu Xocalı soyqırımına əlaqədar olaraq. Ondan sonra Truskavet şəhərində bütün orada istirahətdə olan və yerli sakinlərin Xocalı soyqırımına əlaqədar olaraq həmin o erməni vəhşilərinin sərgisi keçirildi və bu orada olan yerli adamlara, hətta bizim öz vətəndaşlarımız olub orada istirahət edənlər, hamısı bu necə deyərlər, sərgiyə dəvət olunmuşdu və bütün Ukrayna xalqı başda olmaqla erməni vəhşilərlə onların nəzərinə çatdırıldı. Ondan sonra da mən sizə deyərdim ki, bugünkü gündə Alyansın əsas məqsədlərindən biri odur ki, Ukraynanın böyük şəhərlərində Alyansın regional şöbələri fəaliyyət göstərir. Mən sizə deyirəm, demək, birincisi baş ofis Kiyev şəhərindədir. Ondan sonra başlayırıq bu yanda Truskavet şəhəri. Ondan sonra Dragobiç şəhəri. Dragobiç şəhərində də mən əsasən Alyansın regional ofisini orada neft texnikumunun binasında elətdirdim. Orada da demək, bizim Azərbaycanın bugünkü gündə neft siyasətini, orada da şəkillərlə o ümumili liderin o üzünə neft yaxma mərasimi əlaqədar olan şəkillər. Alyansın orada da regional ofisinin yaradılması haradasa Azərbaycan vətəndaşlarında da maraq doğuraraq onların da orada təhsil almasına, haradasa deyərlər, yönəltməsinə dair olunur. Ukraynalıların Azərbaycanlılara münasibətindən də danışın. Ukraynalıların Azərbaycanlılara münasibəti də istidirmi? Bilirsiniz, mən 84-cü ildə o vaxtı Heydər Əliyev Nazirlər Kabinetinin birinci mavini idi Moskva şəhərində. Mən milli kadr kimi 84-cü ildə Ukrayna oxumağa göndərilmişəm. O vaxtı şəhərlər arası demək, ali məktəblərə girişlər vardı. Demək, o vaxtı biz milli kadr kimi öz ölkəmizdə imtihan verib və hansı şəhərə düşdüyümüzdə mən o vaxtı düşdüm Ukraynaya. Və mən sizə deyim ki, o vaxtdan 84-88 mən Ukraynada təhsil almışam. O vaxtdan mən sizə deyim, indiyə kimi Ukraynalıların bizə qarşı həmişə münasibəti çox isti olub, sıx olubdur. Ukrayna cəmiyyətinin xarakteri necədir? Bu, Azərbaycanlıların xüsusiyyətlərinə uyğun gəlirmi? Azərbaycanlılar həmin cəmiyyətə inteqrasiya oluna bilirlərmi? Alyansın əsas yönəmi odur ki, Azərbaycan milləti Ukrayna immiqrasiya yox, inteqrasiya olsun. Yəni,
onların evlilik şəraiti olsun. Məsəl üçün, azərbaycanlı oğlanımızdır, gedibdir, məsəl üçün, orada Ukraynalı xanımla ailə həyatı qursun və yaxud onların, necə deyərlər, ali təhsil ocağında təhsil alıb və orada işləməyə qalsın. Və beləcə misalları bugünkü gündə Ukraynada çox çəkmək olar. Çox bizim professorlarımız var, akademiklərimiz var, hansı ki orada təhsil alıbla və bugünkü gündə də şeydə, Ukraynada bilik, elmlər akademiyasında, necə deyərlər, ali məktəblərdə hamısında müəyyən vəzifələr tuturlar və bunun özü hardasa Azərbaycan millətinin Ukrayna Respublikasına inteqrasiya olunmasıdır. İnteqrasiya olunması, bilirsiniz, o xırda ticarətlə məşğul olanlardır ki, hansı ki bazarlarda, mağazalarda o xırda ticarətlə məşğul olan. Onun özü də böyük rol oynayır. Yəni, onun özü də böyük rol oynayır ki, bugünkü gündə Azərbaycanda istehsal olunan malların Ukrayna bazarına çıxarılması da bu kiçik ticarət əlaqələrində olan, necə deyərlər, insanların da böyük əziyyəti var. Və bildiyimizə görə bu yaxınlarda Ukraynada Azərbaycan ticarət evi açıldı. Və bizim İqtisadi İnkişaf Naziri, Ukraynadakı Azərbaycan səfiri Azər Xudiyev, ondan sonra bizim Milli Məclisin deputatları da orada iştirak elədilər. Həqiqətən də bugünkü gündə Azərbaycanda istehsal olunan mallardır, hansı ki, yemək, necə deyərlər, məmulatlarıdır, içki məmulatlarıdır və dair hamısı Ukrayna xalqının, necə deyərlər, bugünkü gündə istifadəsindədir və görünür ki, mən sizə deyim ki, alışın da, necə deyərlər, dövrəsi çoxdur. Həm də Aliyansın üzləşdiyi çətinliklərdən bizə danışın. Hansı çətinliklər var və Azərbaycandan nələr gözləyirsiniz, nələr umursunuz? Azərbaycandan, vətəndən nə ummaq olar? Vətən bizdən ummalıdır. Yəni, mən sizə deyim ki, ümumili liderin bir sözü var ki, Azərbaycanın aidəti yoxdur, harada yaşayır. Onun ürəyi həmişə Azərbaycanla döyünməlidir. Vətəndən heç nə ummuruq. Vətəndən ummuruq ki, bizi dəstəkləsinlər. Yəni, biz elədiyimiz hər bir hərəkət də diqqətə çatdırılsın. Bizim, necə deyərlər, vətən üçün gördüyümüz hər bir işlər hardasa vurğulansın. Yəni, bunun özü insanın özündə stimul yaradır ki, məsəl üçün, bugünkü gündə mən sizə deyim ki, Ukraynada fəaliyyət göstərən təşkilatlardan o təşkilatın başçıları Rövşən Tağıyevdir, Hikmət Cavadovdur. Yəni ki, bugünkü gündə bu insanların da hər bir hərəkəti Azərbaycan Respublikasının prezidentinin, Azərbaycan Respublikasının siyasətinin, Azərbaycan Respublikasının dəstəklənməsinin nəzərdə tutur və həqiqətən də çox böyük işlər görürlər. Yəni, mən bunu demək istəyərim ki, Alyans bugünkü gündə diaspor yönlü təşkilatların içində ən cavanıdır. Ən cavanıdır. Yəni, bugünkü gündə o Birləşmiş Diasporlar Təşkilatıdır, Azərbaycanlılar Kongresidir. Yəni, bugünkü gündə onlar diaspor, necə deyərlər, arenasında uzun müddətdir ki, fəaliyyət göstərirlər və mən diqqətimə görə o həqiqətən də çox dəyərli və lazımlı fəaliyyət göstərirlər. Yəni, bunu həqiqətən də demək lazımdır. Azərbaycanlıların Ukraynada media orqanları varmı? Siz o cəmiyyətə məlumatlarınızı hansı yollarla çatdırırsınız və bu mətbuat orqanlarının sayını artırmaq mümkündürmü? Azərbaycanlıların Ukraynada media orqanları, media saytları var. Bu saytlar bilirsiniz necədir? Bunlar Ukraynalılarla birgə yaradılır. Ona görə ki, bugünkü gündə bilirsiniz ki, məlum hadisələrə görə onlar bütün saytlarda öz dillərində yazırlar. Ona görə də məsələn, bizim mentalitet üçün biz həmişə rus dilində təhsil almışıq və oxumağımız da hamısı kiril əlifbası ilə olubdur. Yəni, indi bugünkü gündə görürsünüz ki, onlarda olan problem üzə çıxıbdır ki, yəni ki, onlar ancaq bugünkü gündə saytlarda öz dillərində yazırlar. Bu da haradasa bizim orada sayt yaratmağımız üçün haradasa çətinlik yaradır, yəni dilə görə. Qalan məsələn, orada Ukraynadan yerli adamlardan işə götürülməsi, sonra o xəbərlərin sayta qoyulması da ancaq bax beləncələ həll olunur ki, sırf artıq Aliyansda olan Azərbaycanları haradasa işə sərf edir, o sərf eləyə bilməyəndə artıq yerli kadrlardan istifadə edirsiniz. Belə bir addım atmaq olarmı? İstər sizin aliyans olsun, istər Ukraynada fəaliyyət göstərən digər diaspor təşkilatları Azərbaycanlılar üçün Ukrayna dilini öyrətmək məqsədi ilə dərnəklər və yaxud həftə sonu məktəbləri açılsın. Var. Həmin o inteqrasiya ondan ibarətdir. Ona görə də bugünkü gündə Azərbaycanlıların Ukraynada təhsil almasının bax, bir əmması var. Yəni ki, Azərbaycanlı Bakıdan və yaxud da Azərbaycan Respublikasından çıxıb gəlir birinci kursa girir, qəbul olunur.
Yəni birisi ki, orada müsahibə yolu ilədir, sual cavabındandır və bizim vətəndaşların, xarici vətəndaşın oxuması orada ödənişlidir. Və sonradan müəyyən müddətdən sonra o dili bilməmək ona problem yaradır. Və kütləvi halda institutdan xaric olunması həmin o dili bilməmək üzrədir. Alyansın tərəfindən Ukraynanın ən necə deyərlər, möhtəbər universitetlərdən biri olan Taras Şevçin Qadın Universitetində Azərbaycan Mədəniyyət Mərkəzi açılıbdır. Və o mərkəzdə olan həmin auditoriya bütün bizim Azərbaycan şairləri ilə, Cənab Prezidentin portreti, ümumili liderin portreti, Azərbaycan Bakı şəhərinin görünüşləri və hamısından necə deyərlər, əhatə olunubdur. Və onu mən bağlı qapı kimi saxlatdırmadım. O dedim ki, siz bunu auditoriya kimi istifadə edin. Yəni ki, hər bir Ukraynalı tələbə gələndə, həm gəlib onu görəndə, o həmin şəkillər üzrə suallar ortaya çıxır ki, bu kimdir, bu Nizami Gəncəvidir, bu Firdovsidir, bu Səməd Vurğundur. Yəni ki, artıq onlarda da bu məlumatlar olur ki, bizim Azərbaycan şəhəri. Və orada da həmin o mədəniyyət mərkəzinin tərkibində də siz dediniz o dil kursları var. Bilirsiniz, amma burada dil kurslarının yaradılması yaxşıdır. Amma o təhsil almağa gələn tələbələr haradasa o əvvəlki sovetin vaxtında olan bir illik hazırlıq kurslarını onun haradasa keçmək istəmirlər ki, onlar bir il itirirlər. Ona görə belə bir məcburiyyət qarşısında olur ki, o təhsil ala-ala dili də öyrənir. Bax, orada biraz problem yaranır. Və son olaraq 2019-cu il üçün planlarınız nədir? 2019-cu il üçün mən demək, bura gəlməmişdən qabaq, ümumili liderin anım günündə Valın vilayətinin qubernatoru ilə görüşdüm. Demək, indi orada da Valın vilayətində orada Şatsk kurort şəhəri var. Demək, Alyansın regional şöbəsi də Şatskı kurort şəhərində də açılacaq. Artıq o qubernatorun göstərişi ilə orada icra hakimiyyətinin içində bizə otaq da verildi orada. Bir də ki, Cənab Prezidentin fərmanına əsasən bu il bildi ki, Nəsimi ili elan olunubdur və bu Nəsimi ilini mən qərara qalmışam ki, demək, bu Kamenc-Podolsk şəhərinin meri ilə də danışıqlar apardım və orada o vaxt ki, türklərin o qalaları, o qəsirləri böyük bir şəhərcik təşkil edir. Bizim içəri şəhər kimi, bax, belə. Həmin o şəhərdə, həmin o nəsilini günlüyündə keçirilməsini qeyd edirik. Yəni, onu nəzərdə tuturuq, planlaşdırırıq. Bir də ki, mütəmadi olaraq hansı il olur, mən istəyirəm ki, hər ildə bir, iki regional şöbəlisinin, necə deyərlər, artmasını istəyirəm ki, bu beynəlxalq alyans diaspor təşkilatlarından fərqli olaraq Azərbaycanı həm Ukraynanın daxilində, həm də xaricində təmsil edir. Bu diaspor yönlü təşkilatlar sırf Ukraynanın daxilində Azərbaycanı təmsil edirlər. Bu beynəlxalq alyans olduğuna görə o həm Ukraynanın daxilində, həm də xaricində. Bir də ki, bugünkü gündə bilirsiniz ki, Ukraynada böyük dini qurumlar üzrə böyük dəyişikliklər oldu. O Slavyan kilsələri birləşdi, orada artıq müstəqil Slavyan kilsəsi yaradıldı və mən də həmin o Slavyan kilsələrin, o Ukraynanın patriarxı olan Filaret tərəfindən böyük Vladimir ordeni ilə təltif olunmuşam. Onu elə gətirdim, sizə göstərim. Bu da ki, o həmin o şeyin, ordenin təltifinin sənədidir. Bir də çalışıram ki, çünki bilirsiniz necədir, onlar necə deyirlər, dini qurumlarla da alyansın sıx əlaqələri, bu da həmin Ukraynaya inteqrasiya, necə deyirlər, cəhdinin əsas tərkib hissəsidir. Peki, həm dini qurumlarla, həm inzibati orqanlarla, həm icra orqanlarla, əgər bu iki gündə diaspor yönlü təşkilatların şəhər rəhbərliyi ilə, şəhər inzibati orqanları ilə, şəhər məhkəmələri ilə, dini qurumlarla əlaqəsi olmasa, o öz vətəndaşına orada elə bir xeyir verə bilməz. Əgər hansısa bir mənim vətəndaşım Azərbaycanlı bir məndən kömək istəyirsə, əgər mən o dairələrə zəng edib və yaxud çıxışım yoxdursa, necə deyərlər, heç bir əlaqəm yoxdursa, heç bir tədbirlərində iştirak etməmişəmsə, mən ona heç kömək eləyə bilmərəm. Amma bir də və sənin özün onlarla əlaqın varsa və öz, haradasa qanunsuz deportasiya olunması, verginin
qanunsuz nəsə vergi tələb etməsi, polisçilərin hansısa qanunsuz tələblərini, hamısını bunların qabağını almaq üçün Alyans bilavasitə birbaşa inzibati orqanlarla, şəhər icra orqanları ilə, məhkəmə orqanlarına hamısını sıx əlaqədədir. Çox sağ olun Elman müəllim. Təşəkkür edirik sizə. Vaxt ayırdınız və Diaspor TV-nin suallarına cavab verdiniz. Buyurun, siz də çox sağ olun. Sağ olun.